Herkese teşekkür edelim. Geldiği için ve bizim benim çıkışımı gözlediği için. İndiyə qədər bütün spikerlerin çıxışını diqqətlə qulaq astım. Herkes öz sahəsində danışdı. Belə bir postlar etmək lazım. Şəkilləri belə qoysaq daha yaxşı olar. Mən çox gözəl keyslər göstərildi. Ancaq bütün bu işlerin sonu olaraq və ya da bu işlerin başlanğıcı olaraq ölçüm, statistika. Yəni hər bir slaytlarda da öncəki spikerlərin slaydında 15% insan bunu dedi, 30% insan bunu dedi. Bizim yani şirket ya rehberi olduğum layihə bu konferansiyanın mövzusu olarak 100 ölç 1 biç. Yani biz Azerbaycan'da web sayfaların auditoriyasının ölçümüyle məşğuluq. Yani herkes yani dijitala deyə bilər ki televiziya ve radyodan farklı olarak dijitalda her şey ölçmək olur. İnsan nə vaxt baxıb, neçə saniyə baxıb, ne kadar paylaşılıb, bütün məlumatı olur. Ancak bir esas məqam yaddan çıxarılır. Kompüterin arkasında kim durur? Bizim bu layihə də buna yönelikdir. Yani layihənin həyata keçirilməsində esas 4 məqsəd var. Bir, segmentasiya. Bu layihə segmentasiya kompüterin arkasında olan insanın segmentasiya etməyə imkan verir. Yani yani biz bu layihədə insanın yaşı, cinsi, maraqları, məşğuliyyəti, boş vaxtının keçirilməsi, səyahətlərdə olması, istənilən məlumatı dataya daxil edəndən sonra hər bir portal, web resurs üzrə istədiyimiz segmentasiyanı apara bilirik. İkinci məsələ tək mənbəli araşdırma. Herkes, hər bir araşdırmacı bilir ki, araşdırmada ən mühüm məsələ olan nəticələrin eyni mənbədən, eyni texnologiyalarla, eyni statistikaların hesablanmasıdır. Bəli, hər bir saytın ölçülməsinin müxtəlif yanaşmaları var. Google Analytics var, sonra digər Mail.ru var, Yandex'in şötçikləri var, Rambler'in şötçikləri var, daha sonra Alexa var, Social Bakers var. Yani bir sayt hakkında veya da bir sıra resurslar hakkında araştırmacı neydir? Fərqli-fərqli mənbələrdən istifadə edir. Təbii ki, orada her bir resursun yanaşması fərqlidir. Bu araştırmanın üstünlüğü odur ki, bütün web resurslar hakkında məlumat bir portala yığışır ve bir texnologiyayla, bir yanaşmayla həyata keçirilir. Digər, üçüncü üstünlük layihənin xarici saytların analitikası. Bildiyiniz kimi, Google özü ancaq araştırma şirketlerinden Nielsen medianın şötçikini koymağa icazə veribdir ve Google saytında diğer hiçbir şirketin şötçiki yoxdur, sayğacı yoxdur. Ancaq xüsusi statistik metodlarla bizim bu layihə Azerbaycan istifadəçisinin xarici saytlardan istifadəsini ölçmə imkanına malikdir. Ve üçüncü ve dördüncü ve daha maraqlı olan saytlarda reklamların ölçülmesi. Bu platforma imkan verir ki, Azerbaycan saytlarında veya da Azerbaycan'a daxil olan insanlar, xarici saytlara daxil olan insanlar hansı növ veya hansı, konkret hansı reklamları, yani burada video da var, GIF reklamlar da var, adi bannerlerdir, her birinin ölçülmesine imkan verir. Bu esas 4 səbəb bu layihənin hal-hazırda olduqca aktual edir ve bu layihə çok yani gurur verici ki büyük ölkələrdə də fərqli olarak Azerbaycan'da da hayata keçirilir. Layihənin məğzi nədən ibarətdir? Layihə özü iki hissədən ibarətdir. Bir, biz dediğimiz user centric yani istifadəçiyə yönelik olan bir panel. Bu panel nədir? İnsanların kompüterlerine, telefonlarına, planşetlerine xüsusi bir program qurulur ve onların internette olan hareketlerini biz topluyoruz. Bu panel tabii ki yani toplanmır. Panelin toplanmasında ve insanın profiline göre bir araştırmalar geçirir. Araştırma neticesinde o profile uygun insanlar toplanır. İkinci hissesi, esas hissesi, söhbət burada yerli saytlardan gelir. Yerli saytlara sayğacların qurulması. Bu sayğacın vəzifəsi nədir? O sayğac
həmin bizim belə panelistlə olan əlaqəni görür, onun bütün hərəkətlərini hesablayır və təbii ki, saytda olan bütün məlumatları bizim xüsusi serverə göndərir. Və ikinci əsas məqam bu sayğac özü sayta giriş saylarını ölçə bilir. Yəni, dediyim kimi, tək mənbəli araşdırma hissəsi burada hiss olunur. Yəni, sayta ölçüb eyni texnologiya üzrə, bütün saytlara heç bir fərq olmayaraq. Layihənin həyata keçirilməsində əsas üç hissədən ibarətdir. Bu, bir, ilk olaraq biz Azərbaycan internet istifadəçisi kimdir, onun profilini təyin etməliyik. Bunun üçün təbii ki, bütün Azərbaycanda araşdırma keçirilib və bu araşdırma zamanı insanların portreti, yəni cinsi, yaşı, ola bilər iş statusu, hansı dildə olan kontenti xoşlayır, o da toplanıla bilər və həmin insanlar haqqında müxtəlif məlumatlar toplanılır. Bu məlumat araşdırmanın, yəni ikinci hissəsi üçün, bu ikinci hissə bizdə insanların o dediyimiz user-centric panelinə toplanmasıdır. User-centric panelinə toplanmasıdır və o panelə toplanan insanlar daha öncə keçirdiyimiz ilkin portret, yəni Rusça daha çox istifadə olunur, Ustanovichin isledovaniya, o daha uyğun düşünürəm. Yəni həmin o ilkin portret araşdırmanın nəticəsinə əsasən keçirilir. Və üçüncü hissə, təbii ki, insanlar rekrut olunur, yaşadığı yerə, yaşa görə, cinsə görə, işə görə və digər statistik, yəni demografik məlumatlara görə bölünür. Həmin tip insanlar toplanılır, proqram qurulur və üçüncü hissə əldə olunmuş məlumatları müştəriyə təqdim olunur. Biz keçdiyimiz araşdırma üzrə qısa məlumat vermək istəyirdim. Biz Azərbaycanda yanvar ayında belə bir portret araşdırmanı həyata keçirdik. Və bu araşdırma digər ölkələrdən fərqli olaraq Azərbaycanda, yəni digər ölkələr bunu telefonla keçirdiyi halda, biz Azərbaycanda bunu üz-üzə sorğularla, yəni face-to-face insanların evlərinə getdik, lazım olan insanları tapdıq və həmin insanlardan lazım olan məlumatları topladıq. Araşdırmada bütün kateqoriyadan olan insanlar, işləyən insanlar, sminlə işləyən, işləməyən insanlar və yaxud da evdə olmayıb dərsdə, yaxud da kənar yerdə olan insanları əhatə etmək üçün araşdırmamız səhər 9-dan axşam saat 10 arasında həyata keçirilirdi. Sual əmələ gəlir ki, biz həmin insanları necə tapırdıq, necə axtarırdıq? Bu tamamilə random, yəni tamamilə təsadüfi seçim metodologiyası əsasında həyata keçirilirdi. Bunu, yəni beynəlxalq standartları var. Bu Azərbaycanda, məsələn, biz Azərbaycanı bölürük seçki məntəqələrinə və bu seçki məntəqələrinin içindən, yəni olan adresləri bəlli olduğu üçün müəyyən məntəqələr seçirik və həmin evlərə gedirik. Lakin işimiz bununla da bitmirdi. Həmin evə getdikdə biz lazım olan insanı evdə tapmaq üçün həmin evə 9 dəfə vizit edirdik. 3 dəfə vizit edirdik. Yəni insanın evə gəlmə vaxtını tapmalıydıq və təsadüfiliyi təmin etmək üçün mütləq həmin insanla məlumatları toplamalıydı. Və əgər insanı evdə tapmaq olmursa, belə bir standart var, insana 8 dəfə zəng olunmalıdır. Yəni, onun telefonu götürülürdü, Allah şükür, yəni, hər kəsdə mobil telefon var və insana 8 dəfə, niyə 8 dəfə rəqəmi götürülür? Bu araşdırmalara əsasən insan artıq 8-ci müraciətdən sonra imtina etmək istəmir və suallara cavab verir. Əsasən, biz burada insanlardan götürdüyümüz ən vacib parametrlər insanların cinsi, yaşı, şəhər sıxlığı və yaxud da yaşadığı ərazi. Bu məlumatları biz birbaşa olaraq ümumi Azərbaycana ekstrapolyasiya eləyə bilirik və bundan sonra artıq istənilən waiting və yaxud da sampling işlərini həyata keçirə bilirik. Bir rəqəm gətirmək istədim bir araşdırmacı şirkət olaraq. Azərbaycanda istifadə səviyyəsi yanvar ayı üçün 77% civarındadır. Ancaq istifadəçilər də iki kateqoriyaya böldük. Aktiv istifadəçilər və pasiv istifadəçilər. Pasiv istifadəçilər bunlar əsasən
ya bir saat, bir program ya da bir application istifadə edən insanlardır. Ya da insan ya ancaq Skype istifadə edir, ancaq WhatsApp edir. O tipli insanlar ümumi əhalinin arasında 9%-dir və aktiv istifadəçilər 68%. Yəni biz deyə bilərik ki, Azərbaycanda 68% insan aktiv olaraq internetdən istifadə edir. İkinci etap söylədiyim kimi panelin qurulması. Bu Azərbaycanda 1000 nəfər arasında qurulubdur. Yəni sual əmələ gələr ki, niyə 1000 nəfər? Yəni hər bir araşdırmacı belə bir termini eşidib yəqin ki, statistik kalkulyator. Bu statistik kalkulyator hesablamalarına əsasən 1000 nəfər insan 97% insanın fikrini 3% fərqlə ifadə edə bilir. Yəni 1000 nəfərin fikri Bakı üçün və yaxud da Azərbaycan üçün kifayət edir. Əgər Azərbaycan kimi baxırıqsa. Biz də bu araşdırmada hələ ki Azərbaycan kimi baxırıq. Yəni misal üçün deyim, Ukraynada 70 milyondan çox da əhali, onlarda 5000-dir. Ancaq bölgü daha genişdir. Onlar bölgələr üzrə eləyirlər. Moskvanın 17 milyon əhalisi var. Moskva üçün 1100 yaxud da 1200 adamdır. Daha sonra öncəki araşdırmadan olan kvotalar, yaş, cins, şəhər və digər məlumatlar toplanılır. Onlar reprezentativ olaraq bölgələrə bölünür və həmin kvotalara uyğun insanlar tapılır. İnsanlar tapılandan sonra onların qurğularına, yəni telefon, planşet və yaxud da kompüterinə proqram qurulur. Və layihənin ikinci əsas hissəsi sayğacılar. Və bu layihə nəticəsində artıq 10-a yaxın sayta bizim bu sayğaclar qurulubdur və bu sayğaclar uğurla məlumatları qarşılaşdırırlar. Üçüncü hissə məlumatların təqdim olunması. Yəni, araşdırmada bu müxtəlif formada olur. Biz bunu web portal üzərindən həyata keçiririk və araşdırma nəticəsi olaraq, yəni bu araşdırma nəticəsi olaraq aşağıdakı məlumatları əldə edə bilərsiniz. Ən birincisi, saytın istifadəçisinin profili. Profil olaraq insanın yaşı, cinsi toplanılır, onun istifadə edəyi xidmətlər, onun keçirdiyi boş vaxtı, sonra onun iş statusu, onun gəliri və sosial statusu. Yəni, bu məlumatları heç bir onlayn panel, yəni hətta belə Azərbaycanda ən çox istifadə olunan Google Analytics özü təqdim edə bilmir. Yəni, təqdim etdiyi məlumatlar da kifayət qədər reallığı əks etdirmir. İkinci, hər bir məqsədli qrupun hər bir saytda və yaxud da hər bir qrup saytda və yaxud da hər hansı bir portalda və yaxud da hər hansı bir istiqamətdə olan saytlarda hər bir insanların sayı. Yəni, burada deyə bilərik ki, əgər bizim sayt daha cavan insanlara yönəliksə, cavan insanlar bizim saytə daxil olan insanlar arasında nə qədərdir? Bu məlumatı əldə edirik. Sonra fərqli saytların auditoriyasının kəsişməsi. Yəni, eyni anda həmin o cavan insanlar mənim saytıma daxil olurlar və yaxud da mənim rəqib, və yaxud da mənim digər saytım, və yaxud da ki, digər bir resurslarla kəsişməsi eləyir. Yəni, eyni insan digər hansı resurslardan istifadə edir və onların kəsişməsini rahat şəkildə əldə edə bilirsiniz. Və daha bir məlumat, hər bir kanalın effektivliyinin ölçülməsi. Yəni, kanal dedikdə burada ola bilər sadəcə web saytlar və yaxud da ki, sosial şəbəkələr, daha sonra video kontentli olan saytlar, yəni bu kanallarda hər bir reklamın effektivliyi, yəni onların baxılması və s. bütün yəni reklama aid olan məlumatlar toplaya bilirsiniz. Və hər bir şirkət üçün daha reklam yerləşdirən insan şirkət üçün daha vacib olan mənim yerləşdirdiyim reklamı kim görür? Yəni Azərbaycanda hal-hazırda məlumat verilir. Bəli, sizin reklam bizim saytda yerləşdirildi. 5 milyon dəfə baxış olubdur, unikal baxış 1 milyondur. Çünki bundan da məlumat, yəni ola bilər keçid falan qədərdir. Keçid falan məlumatları verə bilərlər. Ancaq bu platforma imkan verir ki, mən yerləşdirdiyim konkret bu reklamı neçə insan və kim görübdür? Əsas məsələ, yəni hansı tipli insan? Qadınlar mı görüb, kişilər mi görüb, target qrup olan insanlar mı görüb? Və təbii ki, bu məlumatlar yerləşdirilmiş reklamların
effektivliyi və daha digər daha vacib reklam yerləşdirənlər üçün məlumat verilə bilir. Bu mənim verdiyim reklam, mənim verdiyim digər reklamlarla, rəqibin verdiyi reklamlarla və ümumiyyətlə hər hansı bir sahədə olan reklamlarla nə qədərdir? Yəni mən düşünürəm ki, 10 min büdcə ayırmışam, mən filan qədər reklam vermişəm, 10 milyon baxış yığmışam və digərləri nə edibdir? Ümumiyyətlə, digərlərinə qarşı mənim kampaniyam uğurlu olubdur. Artıq onu, yəni burada analiz edərkən bu portalda siz bu suallara cavab tapa bilərsiniz. Çox sağ olun, Ömər Bey. Sualı olan varmı, yoxsa özüm mü baltalıyım? Çünki belə bir məhsulu hər hansı bir startap yarışmasına çıxartsaydınız, mən onu kökündə öldürərdim. Yəni, siz hal-hazırda biz digital marketinqlə qabağa getməyə çalışırıq. Siz bizi keçən əsrə aparırsınız. Nə vaxt ki, televiziya kanallarına baxış statistikasını biz cəmaata metrlərini paylayaraq 1000 nəfərə görə 70 milyonun və ya 100 milyonun zadını təxmin etməyə çalışırdıq. Dijitalın elə plusu ondadır ki, biz adamına qədər ölçə bilirik. Harada ölçə bilirsiniz? Harada lazımdır? Yəni, bazarda olan istəyə əsasən, əsas reklam yerləşdirən şirkətlər, onlar targetingdə hal-hazırda böyük bir problemlər yaşayırlar. Onu mən yox, reklama getirdilər. Yəni, targeting dediyəndə baxır harda. Yəni, xəbər saytında targetingi heç kim verə bilməz, çünki 1000 nəfər ona bəs eləməz. Sosial şəbəkələrdə və ya e-maildə hardakı qeydiyyat var, orada targetingi çox daha həssas vermək mümkündür. Yəni, cəmi 1000 nəfərə planşet paylamaqla, yəni Azərbaycanın o 2 milyon istifadəçisinin şeyini tutmaq mümkün deyil. 1000 nəfər? Elə saytlar var ki, sizin 1000 nəfərin heç biri ora girmir. Əgər heç kim girmirsə, siz statistikanı necə verirsiniz? 1000 nəfər? Mən də onu söylədim ki, biz bütün insanları keçirdiyimiz o ilkin portret araşdırmasına əsasən seçirik. Və siz bölgün... insanları keçirtmisiniz, saytları keçirtmisinizmi? Saytları belə, artıq ondan artıq sayt keçib, ancaq bütün giriş olan saytların ölçümü olunur. Ondan artıq sayt. Bu bir ikincisi, yəni ikincisi 1000 nəfər niyə seçilib? Bu mənim, yəni bizim və yaxud da ki, araşdırmacıların fikirləşdiyi bir şeydir. Bu statistik elminə əsasəndir. Məlim, statistik yəni, 17 elm dijitalda milyon əhali... işləmir. Dijitalın özünə görə statistikası var. O çoxdan ötdü keçdi. Yəni o ölçülə bilməyən billboardlar üçün eləyə bilərsiniz, televiziya üçün eləyə bilərsiniz, nə bilim, nə eləyə bilərsiniz. Amma ki, onlayn istifadə üçün gedib üz-üzə anket keçirtmək? Yox, daha sonra onların profili təyin olunur. İkinci etapda onların telefon, kompüter, planşet, nəmsə hər hansı bir avadanlığına proqram qurulur. Və proqram onların bütün onlayn-da olan hərəkətlərini bizə ötürür. Naxçıvandan neçə dənə respondentiniz var? Naxçıvan araşdırmaya biz daxil etmirik. Bəs salam. Başqa sualım yoxdur. Naxçıvan ümumiyyətlə Azərbaycanda başqa sualım yoxdur mənim daxil deyil. Sual olan var, buyurun. Burada sual vermək istəyən var, əgər mümkündürsə mikrofonu. Ora, İmran ondan Bey, sonra... Okey, buradan başlayaq. Əslində sual deyil, bir qədər aydınlığı gətirmək istəyirdim. Yəni, bazar araşdırması ümumiyyətlə ehtiyacı var. Düzdür, digital marketing qədər dəqiq olmasa da error margin var. Və statistik olaraq statistik səhv deyilən bir şey var. O statistik səhvə görə, deyəlim ki, sizin nəticələriniz 5% səhv nə olur? Amma əlbəttə ki, digital marketingin tam dəqiqliyə, 100%-lə uyğun olmayacaq. Bunu hər kəs qəbul edir. Amma biz gedib, deyəlim ki, şampun istifadəçi, kimsə şampun satırsa, onun istifadəçisini bilmədiyimizə görə hökmən ondan soruşmalıyıq. O halda da bizə Facebook biraz zəif qalır deyə düşünürəm. Və əslində bir komment idi bu müzakirəyə qatılmaq istədim. Sual olan var idi mi? Burada mikrofon çatmayıb hələ. Xanım, alo. Asan Könüllü, mikrofon. Mənə maraqlıdır, siz profil müəyyənləşdirəndə seqmentasiyanı necə müəyyənləşdirirdiniz? Yəni, onu nəzərə alırdınız. Çünki digital marketing hər kəs üçün də, yəni müəyyən bir seqment üçün hazırlanır, belə deyək də, həmin kontentlər. Ki, siz ekstrapolyasiya eləyəndə biləsiniz ki, məsələn, deyək ki,
orta yaş segmentinin profilini götürmüşsünüz ve siz onu ümumiyyətlə bölürsünüz ve ölkədə ne kadar həmin yaşda insan varsa onu tətbiq edirsiniz. Deməli, profil əsasən olur yaşayış yeri, bu şəhərlər, kənd, sonra insanların cinsi, insanların yaşı və qismən insanların sosial demək maddi durumu. Bu 5 faktor üzrə ekstrapolyasiya olunur. Sizin araşdırmanıza görə demir, amma məsələn xanım çıxışında məsələn hava haqqında dedi. Hətta gördük ki, hava da təsir edir də insanların davranışına. Mən prosto davranış nöqtəyi nəzərindən araşdırmanın rəqəmsal olaraq tətbiqinin nə qədər doğru olub olmadığını dəqiqləşdirmək istəyirəm. Yox, bu araşdırma siz dediyiniz araşdırmadan biraz daha fərqlidir. Bu araşdırma sayta daxil olan insanların auditoriyasını ölçür. Yəni, o artıq orada həmin insanlar nə edibsə, nə işlə məşğul olubsa, saytın öz statistikası kifayət edir ona. Biz auditoriya, bir maraqlı fakt deyim, Turba Azın auditoriyasının 30% qadınlardır. Mən o rəqəmə baxanda təəccübləndim. Düşündüm, xəta var. Növbəti ayın məlumatına baxıram. 28%, nəsə 3 ayın məlumatına baxdım. Davamlı olaraq Turba Az'a girən istifadəçi, hər üçüncü istifadəçi qadındır. Mən onu, yəni, kimə deyəndə, yəni, mənə də desəklər, mən inanmazdım. Ancaq fakt, statistik oldu ki... İnanmamağınızın səbəbi nədir? Az yoxsa çox gəlirsiniz? Turba Az qadının nə işi var orada? Onun avtomobil saytıdır. Yəni, qadın maşını ala bilməz ki... 30% deyil. Yəni, mən düşündüyümə görə... Azərbaycanda kifayət qədər avtomobil sürən qadınlar var. 10%-dir qadın. Sürücü vəsiqəsinə görə qadınların... Arzusunda olan qadınlar var, yəni daxil olmalar məncə çox 30%, var. Yəni 30% olub, çox olmalı. Hər üçüncü daxil olan qadın olması, yəni iki kişinin bölündə bir qadın var. Deməli, yaxşı bir nəticədir məncə ki, qadınlar... Yəni, yaxşı nəticədən əlavə, yəni dəqiq ölçüm nəticəsində əldə olunmuş nəticədir. Yəni, artıq qadınlara yönəlik bir iş Turbağazda belə deyək, görülə bilər. Yəni, tək orada avtomobil alışı, yəni, elə bir şeylər olmaya bilər. Başqa sual olan? Çox sağ olun. Təşəkkürlər. Təqdim edir üçün sözcükləsi. Çox sağ olun. Təşəkkür edirəm, sağ olun. Təşəkkür edirik.